Yaşam mühitləri, tanınan, toplumda öz işində başarı qazanan insanların öz uğur açarları haqqında gənc nəsillərə söhbət açdığı Çöldə Yaşam Öyüdləri verilişinin bu dəfəki qonağı Qubalı şair, Ay Işığı Ədəbi Məclisinin sədri, vətənpərvərlik, yüksək insani dəyərlərdən bəhs edən şeirləri ilə, həmçin Azərbaycan bayrağına həsr etdiyi möhtəşəm şeiri ilə böyük oxucu kütləsinin qəlbinə yol açan Ramiz Qusarçaylı olub. Quşların gözündə kəmən qalmayıb. Quşların gözündən yaşıl rəng itməyə başlayıb. Uşaqlıqdan aldığı öyüdlərdən, qəlbindəki şairlik duyğusunun hiss etdiklərindən danışan şair, uğura açılan qapının açarından bəhs edib. Hər bir insan doğulanda öz ocağından doğulur. Öz ocağından çıxır, deyir, səni yandırmasam özüm yanaram. Keçər ürəyimdən tüklü qolları. Közərən səbrimdən alov yonaram, haqqı sinəm yanar üstü qolların. Bu qolların üstü yollarının içindən gəlib gedən bir körpəlik yolunda, o ağ vəyəkdən qoylanan bir yolda insanın day durmağı var, inək rəyi var, insanın özünü dünyaya təqdim etmək üçün körtəbii şəkildə başlayan macəralar var və hamımızın da ilk dəfə İməkləyəndə dilinizə, dodağınıza toxunan torpağın bir ətdir. Verilişin yardıcı yönətməni Eltən Qədimbəylinin hər bir insanın şəxsiyyət kimi formalaşmasında içində yaşadığı insan həlqəsinin böyük rolu var. Ailədən sonra gələn ikinci yaxın insanlar isə dostlardır. Sizin dostlarınız kimlərdir? Və bu dostların həyatınızda oynadığı rol olmasaydı yeri boş görünərdi deyəcək qədər önəmli ola bilibmi? Sualına maraqlı cavab verən şair yaşamında dostların yeri və roluna bəhs edərək dostluğa və dost seçiminə böyük önəm verdiyini vurğulayıb. Çölçü obasında dost qəhvəsinə qonaq olan şair milli kimliyin qorunub saxlanılması, uğura aparan yolda kitab oxumağın rolundan, eləcə də çölün şairdə yaratdığı ovqatdan danışıb. Yetər qüdrətim, yetər. Ulduzunu, ayını göydə mələklər ötər. Hər rəngdə ya qazi, ya şəhid bir mən bitər. Sənə istiqlalımın əbədiyyət sancağı. Azərbaycan bayrağı. Onu da qeyd edək ki, çox tezliklə yaradıcı yönətmən Eltən Qədimbəylinin təqdimatında Çöldə Yaşam Öyüdlərini izləyə biləcəksiniz.